Yeni Azərbaycan Partiyası Şamaxı rayon təşkilatının video formatda 9-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən Yeni Azərbaycan Partiyası Şamaxı rayon təşkilatının sədri Bəxtiyar Abbasov tədbirlər planına uyğun olaraq hesabat dövrü ərzində görülən işlərdən, partiya üzvlərinin ictimai-siyasi proseslərdəki aktiv iştirakından bəhs edib. Ulu Öndər Heydər Əliyevin siyasi kursunun yeni dövrün tələblərinə uyğun davam etdirilməsi sayəsində Azərbaycanın qazandığı möhtəşəm uğurlardan danışan Bəxtiyar Abbasov qeyd edib ki, Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev 44 günlük vətən müharibəsində möhtəşəm zəfərimizlə Azərbaycanı dünyaya qalib ölkə kimi təqdim edib. Bəxtiyar Abbasov bildirib ki, hazırda YAP Şamaxı rayon təşkilatının 85 ərazi ilk partiya təşkilatı öz sıralarında 8126 üzv birləşdirir. Onlardan 4350 nəfəri qadın, 4071 nəfəri isə gənclərdir. Sonra Yeni Azərbaycan Partiyası Şamaxı rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Anar Osmanovun hesabat mərcəsi dinlənilib. Müzakirələr zamanı Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov, Milli Məclisin deputatı Tamam Cəfərova, Rayon Ağsaqqallar Şurasının sədri Mail Alcanov, Pedagoji Universitetin Şamaxı filialının direktoru Tünzalə Yusufova, YAP Şamaxı rayon təşkilatı idarəetinin üzvü Şamaxı Dövlət Regional Kollecinin direktoru İlham Vəliyev, rayon təşkilatının Gənclər Birliyinin sədri Nuranə Məmmədova hesabat dövrü ərzində görülən işlərdən bəhs ediblər. Konferansda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, dövrün zamanın tələbinə uyğun olaraq yeniləşmə, təkmilləşmə gələcəyə daha böyük inamla addımlamağa əsas verir. Ulu Öndər Heydər Əliyevin siyasi kursunun uğurla davam etdirən dövlət başçısı, partiyamızın sədri Cənab İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən islahatlar Azərbaycanın qarşısında daha geniş imkanlar açır. Bütün bu uğurlar möhkəm təmələ əsaslanan siyasətin son 18 ildə Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin məntiqi nəticəsidir və bu uğurların əldə olunmasında Yeni Azərbaycan Partiyasının üzvlərinin də xidmətləri danılmazdır. Yeni Azərbaycan Partiyası Şamaxı rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.